Mövzu 6.2-nin izahına baxaq. 6.2 elektrik cəryanıdır. Birinci tapşırığın sualına baxaq. Şəkildəki dövrədə cəryanın istiqaməti və elektronların hərəkət istiqaməti hansı rəhlərlə göstərilib? Cavabını əsaslandır. Burada deməli şəkildə göründüyü kimi qırmızı oxlar var, bir də göy oxlar var. Qırmızı oxlar cəryan istiqamətini göstərir. Bu göy gördüyümüz elektronların hərəkət istiqamətini göstərir. Bildiyimiz kimi elektronlar mənfi yüklü zərrəciklərdir. Ona görə də bateriyanın müsbət qütbünə doğru cəzb olunurlar. İkinci tapşırıq. Elektrik cəryanı ilə bağlı hansı fikirlər doğrudur? Yüklü zərrəciklər nizamlı hərəkətidir. Bəli, nizamlı hərəkətdə olmalıdır. Metallarda istiqaməti elektronların nizamlı hərəkət istiqamətinin əksinədir. Bu da doğrudur. Üçüncü tapşırıq. Şəkildə naqilin bir hissəsi verilmişdir. Bu naqildən cəryan keçirmi? Cavabını əsaslandır. Şəkilə diqqətlə fikir versək, burada elektronlar xaotik hərəkət edir. Xaotik yəni nizamsız hərəkət edir. Yəni nizamsız düzülüşdədir. Bu halda deməli cəryan keçmir. O zaman cəryan keçər ki, elektronlar nizamlı düzülüşə malik olsun. Dördüncü tapşırıq. Ampermetrin göstəricisinə əsasən birləşdirici naqillərin en kəsiyindən 5 dəqiqə ərzində neçə kulon yük keçər? Deməli göründüyü kimi zamanı verib yükü soruşur. Şəkildə isə biz cəryan şiddətini tapa bilərik. Diqqətlə fikir versək, bu göstərici 0,1. Bu cəryan şiddətidir. 0,1 amperdir. Və zaman da özü verilib. 5 dəqiqəni biz saniyə mütləq çevirməliyik. 1 dəqiqəmiz 60 saniyə olduğuna görə 5 dəqiqəmizdə 300 saniyədir. Cəryan şiddətinin düsturundan Q-nü tapırıq. Yəni bilirsiniz ki, cəryan şiddətinin düsturu Q bölünsün T-dir. Buradan tapanda Q-nu, I-ni T-yə vururuq. Q bərabərdir IT olduğuna görə cəryan şiddətinin qiymətini getirib yerinə qoyuruq. Zamanı da yerinə qoyub cavabı alırıq 30 kulon. Hansı halda ampermetr lampadakı cəryan şiddətini ölçür? Burada D variantıdır. 6. Naqilin en kəsiyindən 20 saniyə ərzində 10 kulon yük keçirsə 5 saniyə ərzində həmin naqilin en kəsiyindən neçə kulon yük keçər? Deməli gördüyü kimi 25 saniyə ərzində 10 kulon yük keçib. Biz bunu tənasüb şəklində yaza bilərik. 5 saniyə ərzində neçə kulon yük keçər? Bu tənasüb halında yazanda daha rahat olur. X bərabərdir. 5-i 10-a vurub 20-yə bölür. İxtisarımızı eləyib 2,5 kulon tapırıq C variantı. Naqildəki cəryan şiddəti sabit olub 3 amperə bərabər olarsa naqilin en kəsiyindən keçən yükün zamandan asılı qrafiki hansıdır? Biz elə bir qrafik seçməliyik ki, cəryan şiddətini tapanda, yəni yükü zamana böləndə düz mütənasiblikdən nəzərə almalıyıq və qeyd etdiyi kimi 3 amperə də bərabər olmalıdır. Göründüyü kimi burada 4-ü 4-ə böləndə 1 eləyir. 2-ni 2-yə böləndə 1 eləyir. Burada 8-i 4-ə böləndə 2 eləyir. Yəni bu alınmır və burada ümumiyyətlə şəkili bu ümumiyyətlə uyğun deyil. Sonra gəlirik bu qrafikə. Göründüyü kimi 6-nı 2-yə böləndə də 3 eləyir. 12-ni 4-ə də böləndə 3 eləyir. Bunu mən belə şifaid edim. Amma yazılı şəkildə bir nümunəsini göstərmişəm ki, Q2 12 kulon, T2 4 saniyə. Buradan I2-ni tapmaq olar 3 amper. Məsələn, siz bir o cürdə yaza bilərsiniz. Məsələn, Q1 bərabərdir 6, T1 bərabərdir 2, 6-nı 2-yə bölüb 3-ü tapa bilərsiniz. Sadəcə bir dənə diqqət yetirmək lazımdır ki, məsələn, 4 saniyədə neçə kulon olub. Yəni, çox zaman uşaqlar bunu qarışdırır. Məsələn, 12-dən 2-ni götürür, ona görə cavabı ala bilmir. 8-ci tapşırığa baxaq. Dövrədə cəryanın yaranması üçün zəruri şərtlər hansılardır? Maddədə sərbəst hərəkət edən yüklü zərrəciklər olmalıdır, mütləq. Yüklü zərrəciklər bayaq qeyd etdik ki, nizamlı hərəkət olmalıdır. Elektrik sahəsi də olmalıdır.
Bir də mütləq dövrə qapalı olmalıdır. Yəni 1/3/4. Açıq olsa cərəyan keçmir. Şəkildə naqillərin ən kəsi ilə vahid zamanda keçən sərbəst elektronlar göstərilib. Naqillərdəki cərəyan şiddətləri arasında hansı münasibət doğrudur? Şəkilə fikir verdikdə 3 şəkil verilib. Biz hər birinin cərəyan şiddətinin düsturunu yazıb yerinə qoyub tapmalıyıq. Burada göründüyü kimi 3 elektron var. 3 elektron, yəni yükün qiymətləri deyək. 3y bölünsün t. Digərində 2 elektron bölünsün t. Sonuncuda yenə də eynidir. 2 elektron bölünsün t yazırıq. Və göründüyü kimi i2 ilə i3 bərabərdir. Deməli, burada ən çox hansı oldu? i1 böyükdür, i2 bərabərdir i3-ə. Yəni D variantı. Sonuncu tapşırığımız aşağıdakılardan hansı cərəyan şiddətinin vahididir? Bildiyimiz kimi cərəyan şiddətinin düsturu Q bölünsün T'dir. Bunu deməli bilmək üçün yükün vahidini bilirik. Kulondur. Zamanın vahidini də bilirik saniyədir. Ona görə biz bilirik ki, cərəyan şiddətinin vahidi kulon bölünsün saniyədir. Kulon bölünsün saniyəni də amper kimi də qəbul edə bilərik. Yəni o da bizə amper verir. Variantda amper olsa amperi qeyd edirik. Kulon bölünsün saniyə ilə ifadəsini görsək B variantını götürürük. Bu qədər.